Azərbaycanda müxtəlif ərazilər üzrə 44 aqropark fəaliyyət göstərir ki, ötən ilə nəzərən bu il sözü gedən istehsal sahələrinin göstəriciləri daha yüksək olub. Belə ki, strateji məhsullardan hesab edilən buğdanın əkini 40 aqroparkda təşkil edilib və biçin aparılan 41 min hektar sahədən 153 min ton buğda götürülüb. Bu 153 min ton buğdanın 89 min tonu ərzaqlıq, 32 min tonu toxumluqdur. Yerdə qalan isə yemlik buğda olmuşdur. Və bu keçən ilki istehsal rəqəmlərindən yüksəkdir. Keçən il 55 min ton ərzaqlı buğda olmuşdur. Bundan əlavə aqroparklarda 34 min ton 2022-ci ildə kartof məhsulu yığılmışdır. Bundan əlavə də ki, bu ilin sonuna qədər 115 min ton qarğıdalı, 140 min ton şəkər çuğunduru, 2600 ton soya bu məhsulların yığılması proqnozlaşdırılır. Nəzərə alsaq ki, Azərbaycan taxılı olan tələbatının 25%-ni daxili istehsal hesabına ödəyir, qarşıda hədəf məhz ölkə başçısının da tapşırığına əsasən bu göstəricinin qaldırılmasıdır. Məlumdur ki, işğaldan öncə Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonlarının aqrar sektoru üzrə böyük potensial olub. İndi həmin potensialın bərpası üzrə işlər həyata keçirilir ki, gələcəkdə Qarabağ və Şərqi Zəngəzurun ölkənin taxıl təminatında mühüm rol oynayacağı gözlənilir. Əsas da burada biz diqqəti, xüsusən də indiki ərzaq təhlükəsizliyi çərçivəsində taxılın Rusiya-Ukrayna müharibəsi fonunda bir-birlərinə tətbiq edilən sanksiyalar fonunda taxılın yaxın gələcəkdə də yüksələn qiymətləri baxımından Şərqi Zəngəzur və Qarabağın kənd təsərrüfatı və bu taxılçılıq əhəmiyyətini, taxılçılığın inkişaf etdirilməsi əhəmiyyətini də vurğulamalıyıq. Burada təqribən ölkə rəhbərliyinin dediyim belə deyək, rəqəmlərə istinad eləsək, təqribən 100 min hektar sırf taxılçılıq üçün yaxın gələcəkdə dövriyə cəlb ediləcək. Gələcəkdə Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonları üzrə aqroparkların yaradılması da əsas istiqamətlərdən biridir. Müasir suvarma sistemlərinin yaradılması da öz yerində. Hazırda Azərbaycan taxılı olan tələbatının 75%-ni idxal hesabına ödəyir ki, qurulan yeni infrastruktur və yeni əkin sahələrinin artırılması ilə bu problem qismən də olsa aradan qaldırıla bilər. Hədəflər bu yöndədir. Nərmin Kərim, Rizvan Əkbərli, İTV Xəbər.